Azərbaycan xalqının tarixi və milli mədəniyyətlə bağlı əsas atributlarından biri də milli geyimlərdir. Bu növ ona görə unikaldır ki, xalq yaradıcılığının bədii xüsusiyyətləri, onların müxtəlif halda formalaşmaları, bədii bəzək naxışları, toxuculuq geyimlərdə öz əksini tapıb. Azərbaycan 17-ci əsrdə Yaxın Şərqin ən böyük ipəkçilik ölkəsi kimi tanınırdı və Şirvan əyaləti Azərbaycanda ən iri ipəkçilik rayonu idi. Bundan başqa, Azərbaycanın Şamaxı, Basqal, Gəncə, Şəki, Şuşa rayonlarında da ipəkçilik istehsalı çox inkişaf etmişdi. Bu rayonlarda ipəkdən çox qəşəng, bəzəkli, naxışlı, zərif qadın baş örpəkləri istehsal olunurdu. Geyimin stili onun yiyəsinin ailə vəziyyətini və yaşını əks etdirirdi. Subay qızların geyimləri evli qadınların geyimlərindən fərqlənirdi. Cavan qızlar daha parlaq və qəşəng geyinərdilər. Kişi və qadın geyimləri Azərbaycanın bütün etnik, tarixi zonalarında eyni idi. Bununla belə, kişi geyimləri geyimin yiyəsinin sinifini əks etdirirdi. Uşaq geyimi öz forması ilə, böyük geyimi ilə eyni idi və onlardan yalnız bəzi xüsusiyyətləri və ölçüləri ilə fərqlənirdi. Azərbaycan qadın geyimi 19-cu əsrdə, 20-ci əsrin əvvəllərində alt və üst geyimlərdən ibarət idi. Üst geyimi isə öz növbəsində çiyin üstü və bel geyimlərindən ibarətdir. Qadın çiyin üstü geyimi üst köynəyi, arxalıq və çəpkən dəstidir. Üst köynəyinin üz biçimi, çiyini tikişsiz və rəngbərək qoltuqlardan ibarət idi. Bu köynəklər əsasən qanovuz və ipək parçalardan tikilirdi. Çəpkən çiyin üstü, astarlı və yalançı qollara malik olan qadın üst geyimidir. Bu geyim tirmədən, məxmərdən və bir neçə növ ipək parçalardan tikilir. Ləbbadə çiyin üstü üst gödəkçəsidir. Bu geyim sırıqlı astarda olur. Tirmədən, məxmərdən və başqa parçalardan tikilirdi. Güləcə qadın çiyin üstü üst geyimidir. Bu geyim astarlı olur və tirmədən, məxmərdən tikilirdi. Baharı sırıqlı astarda qadın çiyin üstü üst geyimidir. Əsasən məxmərdən tikilirdi. Kürdü qadın üst geyimidir. Bu geyim tirmədən, məxmərdən tikilirdi. Xəzdəri və sıx naxışlarla bəzədilirdi. Qadın bel üstü geyimi bir neçə tumandan, cüt balaqdan və çaxçurdan ibarət idi. Kişi milli üst geyimi üst köynək, arxalıq, qaba və çuxadan ibarət idi. Bir və ya iki yanlı arxalıqlar ipək, atlas, kişmir, mahud, satın və başqa parçalardan tikilirdi. Qaba kişi çiyin üstü geyimidir və əsasən tirmədən tikilirdi. Çuxa İki tüklü qoyun dərisindən tikilmiş düyməsiz, naxışlı şubadır. Milli geyim dəstinə müxtəlif növlü baş geyimləri və ayaqqabılar daxildir. Bugün Azərbaycanın bir çox şəhərlərində tikmə sahəsində qədim məktəblər qorunub saxlanır. Azərbaycan ustalarının əl işləri beynəlxalq sərgi və muzeylərin ekspozisiyasını bəzəyirlər. Azərbaycanın birinci xanımı, Heydər Əliyev Fondunun prezidenti, UNESCO-nun xoşməramlı səfiri xanım Mehriban Əliyevanın dəstəyi ilə Azərbaycanın milli geyimi olan kəlağayı, kəlağayı simvolizmi və ənənəvi sənəti adı ilə UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilib.